Evet sevgili dostlarım, sevgili arkadaşlarım, sevgili takipçilerim hoş geldiniz Sultan Sofrası'na. Karşıdan gelen yeni yıl değil, bizim mübarek kutsal bayramımızdan hani dini bayramımız, Ramazan bayramı, Kurban bayramı bunların içinde en hayırlısı Ramazan-ı Şerif, Ramazan bayramı. O yüzden de bugün etkinliğimiz Ramazan ayına özel bir etkinliğimiz. Ramazan sofrası hazırladık sevgili misafirlerimiz için. Bugün böyle inşallah oruç olan arkadaşlarımız var. Niyetlerini Allah kabul eylesin şimdiden. Bugün Azerbaycan mutfağından ustam ne çorbası yediniz misafirlerimize? Azərbaycan mutfağından demək bizdə olacaqdır. Toyuq şorbası olacaq, Türk mətbəxindən olacaq mərcimək supu. Evet. İki cür sularımız olacaq. Çavuklardan toyuq lülə, kuzu lülə, Evet. dana bastırma, Evet. kuzu antrikot Evet. çavuklarımız olacaq. Sonra bizim yanımızda Lənkərandan, Talış mətbəxindən olacaq. Lənkərandan xanımımız Arzu xanım var. Talış mətbəxindən bizdə nə olacaq? Arzu xanım təqdim eləsin onda. Ləvəngin toyuğumuz olacaq. Aha. Ləvəngin kükümüz olacaq. Afiyetlə olsun inşallah. İnşallah. Ramazan bayramı gəlir, qabağı da. Hamını da bu bayram münasibətilə təbrik Hamını edirik. da təbrik Evet. edirik inşallah. İnşallah Ramazan mutfağında gerçekten birbirinden özel lezzetli yemeklerimiz nerede? Sultan Sofrası'nda. Sultan Sofrası Moskova'da, Moskova Buton şehrinde. Bugün özel konaklarımız var. Misafirlerimiz de gelmeye başladı. Ramazan ayına özgü programımız bugünkü arkadaşlar. Sizleri tezlikle Ramazan sofrasına, iftar menüsüne davet ediyoruz. Seferi ekonomik menülerimize. Allah'a emanet olun. Moskova'dan Hollanda'ya, Belçika'ya, Almanya, Fransa'ya, Polonya'ya kucak dolusu selamlarımızı gönderiyoruz.